Asan Radio. Salam, hər vaxtınız xeyir olsun əziz dinləyicilər. Bugün qonağımız nəqliyyat eksperti Elməttin Muradlıdır. Onunla nəqliyyat vasitələrinin utilizasiyasından danışacağıq. Elməttin müəllim, xoş gəlmisiniz. Xoş gördük, salamlayıram hər kəsi. Elməttin müəllim, istərdim əvvəlcə izah edəsiniz. Utilizasiya dedikdə nə nəzərə tutulur? Hansı maşınlar cəlb olunmalıdır? Utilizasiya ətraf mühitin qorunması üçün atılan addımlardan biridir. Birləşmiş Millətlər Təşkilatı uzun illərdir bütün dünya dövlətlərinə müraciət edir və müraciətin əsas qayəsi, əsas hədəfi də ondan ibarətdir ki, dünya ölkələri ətraf mühitin qorunması, ekoloji problemlərin həlli üçün addımlar atmalıdır. Ümumdünya Səhiyyə Təşkilatı həm də yol nəqliyyat hadisələrinin azaldılması, qəzalarda ölüm və xəsarət risklərinin azaldılması baxımından çağırışlar edir. Yəni bu utilizasiya prosesi ona görə lazımdır ki, birinci o avtomobillərin, yəni köhnəlmiş, istismar müddətini başa vurmuş avtomobillərin dövriyyəsi məhdudlaşdırılır, yığışdırılır. Onların ətraf mühitə atdığı zərər aradan qaldırılır. Eyni zamanda onların iştirakı ilə baş verən qəzalar ümumiyyətlə qeydə alınmır. Yəni o avtomobillər yoxdur deyə, olmur deyə belə qəzalarda baş vermir. Bugün onlar var deyə onların iştirakı ilə baş verən qəzalarda da ölüm və xəsarət çox olur. Yəni avtomobildə 3 adam varsa baxıb görür ki, 3-ü də ölüb. Amma məsəl üçün eyni modelin müasir variantını idarə edən şəxsin qəzaya düşdüyünü görürük. Görürük ki, maşında 5 nəfər var, 5-i də sağ-salamat xilas oldu. Deməli, avtomobildə təhlükəsizlik elementləri sıfır səviyyəsindədir və belə avtomobillərdən qurtulmaq lazımdır. Azərbaycan beynəlxalq təşəbbüslərə, beynəlxalq çağırışlara həmişə qoşulur və ona görə də biz də bu çağırışlara qoşulan dövlətlər sırasındayıq artıq. Fevralın 1-dən qüvvəyə minir, başnazir qərar verdi, utilizasiya haqqı müəyyənləşdirilib, utilizasiya prosesi və avtomobillərə görə ödəniləcək məbləğ artıq müəyyənləşdirilib. Bəli, Elməttin müəllim, elə istərdim bu məbləğlərdən danışaq. Yəni fevralın 1-dən artıq texniki baxışın həyata keçirilməsi zamanı dövlət rüsumu ilə yanaşı, eyni zamanda utilizasiya haqqı ödənilməlidir. Məbləğ, ümumiyyətlə bu proses haqqında ətraflı məlumat verərdim. Fevralın 1-dən artıq hər bir nəqliyyat vasitəsinin sahibi öz avtomobilini texniki baxışa təqdim edərkən onlar həm də əlavə olaraq utilizasiya haqqı ödəyəcəklər. Qaydalar müəyyənləşdirildi, artıq bəzi suallar da öz təsdiqini, öz cavabını tapdı. Elə əvvəldən gözlənilən rəqəmlərdir təxminən 4 ildən 10 ilə qədər. Biz əvvəl elə bilirdik ki, 10 ilə qədər olan avtomobillər hamısı. Amma dövlət tərəfindən güzəş var, yəni 4 ilə qədər olan nəqliyyat vasitələri ola cəlb olunmur. 4 ildən 10 ilə qədər olanlar 10 manat. 10 ildən 20 ilə qədər olanlar 20 manat, 20 ildən 30 ilə qədər istismar müddəti olan avtomobillər üçün 30 manat, 30 ildən yuxarı isə 40 manat ödəniş olacaq. Eyni zamanda ölkəyə gətirilən nəqliyyat vasitələri üçün 4 ildən 7 ilə qədər 400 manat, 7 ildən 10 ilə qədər olan 700 manat məbləğdə vəsait ödəyəcək əlavə, yəni utilizasiya haqqı. Ölkəyə avtomobil gətirirsiniz, istismar müddəti 7 ilə qədərdirsə 400 manat, 7 ildən 10 ilə qədərdirsə 700 manat. Yəni, bildiyiniz kimi artıq Azərbaycana 10 ildən yuxarı istismar müddəti olan avtomobillər buraxılmır. Yəni, iki cür ödəniş var. Əlavə, heç bir ödəniş nəzərdə tutulmur. Hələlik texniki baxış zamanı bu pullar hansı fonda ödəniləcək, hansı hesaba ödəniləcək, necə ödəniləcək, bunlar tam aydın deyil. Ola bilsin ki, fevralın müəyyən bir günləri keçəndən sonra bu baş tutacaq. Hələlik prosesin necə həyata keçiriləcəyi, hansı hesaba, hansı fonda necə ödəniləcəyi tam aydın deyil. Və sürücülər üçün aydın olsun deyə onu da qeyd edim ki, yəni bütün sürücülər sabahdan etibarən gedib texniki baxışda pul ödəməli deyirlər. Yəni sizin avtomobilinizin texniki baxış dövrü may ayındadır, siz may ayında gedəndə ödəyəcəksiniz. Sentyabrdadır, sentyabrda. Dekabrın 30-udur. 30-u gedib ödəyəcəksiniz. Yəni, bu dəqiqə heç kim sizi məcbur edə bilməz ki, gəlin mütləq o pulu ödəyin. Ümumiyyətlə, utilizasiya prosesinin hansı tarixdə başlanması nəzərdə tutulur? Bu məcburidir, yoxsa könüllü? Əlbəttə, könüllü əsasında olacaq. Fevralın 1-dən dediyimiz kimi texniki baxış zamanı və gömrükdən avtomobil keçirərkən ödənişlər var. Digər o proseslər ki, avtomobillər artıq istismardan yığışdırılmalıdır, siz avtomobilinizi utilizasiyaya təqdim edirsiniz, o proses başlayır sentyabr ayının 1-də. 24-cü il sentyabr ayının 1-dən başlayır. Burada da artıq qiymətlər müəyyənləşdirildi. Bir dəfəlik ödənişdir. Bəli, bir dəfəlik ödənişdir. Burada belə deyək, güzəşli məbləğ söhbəti var. Mini avtomobillər üçün, yəni 8 nəfərə qədər olan mini avtomobillər üçün 1500 manat nəzərdə tutulur. Kvadrosikldır, motosiklet və s. bunlar üçün 200 manatdır. 8 nəfərdən yuxarı tutumu olan minik
sərnişin, yük avtomobilləri, kranlar və digərləri üçün də 2000-3000 manat məbləğ müəyyənləşdirilib. Xüsusi bir məqam var ki, istəyərdim dinləyicilərimiz bunu dəqiq yadda saxlasınlar. Siz o pulu nağd şəkildə almaq istəsəniz, onun cəmi 70% nədə eləyə bilərsiniz. Yəni 1500 manatın 70%-ni istəsəniz, ki mən nağd pul istəyirəm, mənə çek lazım deyil, o zaman sizə onun 1050 manatını ödəyəcəklər 70% miqdarında. Çek təqdim olunur vətəndaşa, vətəndaşa təklif olunur ki, məsələn, yerli istehsal olan avtomobili 1500 manat endirimlə əldə edə biləcəksiniz. Məsələn, vətəndaş da deyə bilər ki, mən yerli istehsal istəmirəm. O zaman nağd şəkildə pulu ala bilər. Və yaxud da vətəndaş bir neçə şəxsdən çek ala bilər, çekləri nağd şəkildə alır, bir neçə çekdi təqdim edir və tutaq ki, 10 çek təqdim edəsə 15 min manata yerli istehsal olan bir maşını ala bilir. Heç ehtiyacda qalmır digər məsələlərə. O təsdiq edici sənəti, çeki utilizator verir vətəndaşa. Bəli, utilizasiya fondu bu çeki, sənədi təqdim edəcək vətəndaşa, vətəndaş ondan bir dəfə istifadə edə bilər. İndi gələcəkdə ola bilsin başqa güzəştlər də nəzərdə tutular. Məsələn, biz təklif edirik ki, gələcəkdə vətəndaşa imkan verilsin ki, məsələn, bir dəfə xarici ölkədən istehsal ili 10 ildən aşağı olmayan bir nəqliyyat vasitəsini özü üçün gətirə bilsin. Ola bilsin, adam yerli istehsal nəqliyyat vasitəsi istəmir və yaxud da onun etibarlılığına, dözümlüyünə, davamlılığına etibar eləmir. O baxımdan, yəni vətəndaş üçün seçim verə bilər ki, gətirsin özü üçün. Yəni yanaşma bu cür ola bilər. Gələcəkdə ola bilsin münasibət dəyişər, tələb və təklif əsasında, insanların müraciətləri əsasında bu məsələlər tənzimlənə bilər. Bu utilizasiya prosesi, utilizasiya avtomobil bazarında qiymətlərə necə təsir edəcək? Sözsüz ki, ölkəyə yeni gətirilən avtomobillərdə bu hadisə gözlənləndi. Çünki əsas ölkəyə avtomobil gətirənlər alverçilərdir. Maşın bazarında da qiyməti onlar diktə edir. Təbii ki, 400 manat ödəniş edirsə, qiymətə bir 500 manat əlavə edəcək. 700 manat ödəniş edirsə, utilizasiya üçün 1000 manat əlavə edəcək. Bu, yəni, qaçınılmazdır. Ancaq, belə deyək də, fərdi şəxslər üçün artıq elə bilir ki, özləri üçün ödəniş edirlər. Onlar üçün heç bir problem olmayacaq. Yəni, fərdi qaydada avtomobil gətirənlər. Və bu proseslə yanaşı, həm də köhnə avtomobillərin yığışdırılması bizə çox böyük dividend gətirəcək ki, birinci avtomobil parkımızın sayını biləcəyik ki, dəqiq nə qədərdir. Digər tərəfdən də ətraf mühitin çirklənməsində nə qədər dəyişiklik, müsbət dəyişiklik hiss edəcəyik ki, bu avtomobillər artıq yoxdur. Qəzalarda ölüm və xəsarət riski aşağıdır və yeri gəlmişkən onu da deyim ki, cərmə meydançalarında yatan illərdir orada qalan avtomobillər var. Onların sahibləri də bizi dinləyirlərsə mütləq müraciət etsinlər. Ya razılıq ərzəsi verirlər ki, utilizasiyaya bu maşını təqdim edirəm, ya da istəmirlərsə imtina ərzəsi yazmalıdırlar ki, biz bu maşından imtina edirik. Onun əsasında yol polisi həmin avtomobilləri utilizasiya fondundan təqdim edəcək və o avtomobillər çıxdaş olunacaq. Bizim hesablamalarımıza görə 300 min civarında belə idarə olunmayan avtomobillər var. Yəni adı var, sənəddə qeydiyyatı var, özü yoxdur. Çox sağ olun Elməddin müəllim. Belə əziz dinləyicilər, siz Asan Radioda nəqliyyat eksperti Elməddin Muradlının müsahibəsini dinlədiniz. Onunla nəqliyyat vasitələrinin utilizasiyasından danışdıq. Sizinlə mən idim Elşən Həmzəyev. Asan.